Salam, hörmətli tamaşaçılar. Yenə qanunla biz verilişi efirdədir. Həmişə olduğu kimi bugün də sizi maraqlandıran, bəlkə də çoxunuzu maraqlandıran, ən çox da məşhurları maraqlandıran mövzuya toxunmuşuq. Yəqin ki, hər hansı bir şəklin altında yazılmış təhqiramiz kommentləri hər birimiz oxumuşuq. Amma çoxuna tədbir görülmədiyinə görə digərləri bundan istifadə edərək elə öz istəklərini həyata keçirmək istəyib. Amma qanun bunu demir. Qanun deyir ki, kimsə kimisə təhqir etməyə haqqı yoxdur, hüququ yoxdur. Çünki qanunvericilik bunu birbaşa imtina edir. Hər bir kəsin konstitusion hüquqları var və o hüquqlar dövlətimiz tərəfindən qorunur. Amma necə qorunur və nə etmək lazımdır? Elə bir hadisə ilə qarşılaşanda ilk atacağımız addımın nə olduğunu bilmək üçün öncə hüquqlarımızı bilməliyik. Məhz o məqsədlə bugün yenə də hüquqşünasları demək olar ki, başıma yığıb müzakirə eləmək istəyirəm. Vəkillər kolleqiyasının üzvü vəkil Ənnağım Məmmətli, Victoria Ways şirkətinin təsisçisi Azərbaycan Respublikası Auditor Palatasının üzvü hüquqşünas Vüsalə Aydın və Beynəlxalq Hüquq Asosiasiyasının üzvü hüquqşünas Xətayi Yusifov. Xoş gördük. Xoş gördük. Yəqin ki, belə hadisələrlə siz də qarşılaşmışsınız. Bəlkə də hüquqşünas olduğumuza görə bir balaca ehtiyat eləyiblər, amma ehtiyat eləməyənlər də var idi. Yəni, hüquqlarını bilməyənlər, o digərinə baxıb, o da hansısa bir təhqir etsin, nəsə etsin, kiməsə bəlkə də öz daxilindəki aqressiyasını qoysun, sən niyə xoşbəxtsən, mən yox, sən niyə zirvədəsən, mən yox deyərəkdən o insanı aşağılamaq istəyən insanlar var və çox təəssüf ki, çoxu cəzasız qalır. Ənnağım müəllim, bu barədə təhqir nədir ümumiyyətlə? Hazırda xüsusilə yəni, demək, informasiya resurslarına daxil olan internet saytlarında, xəbər agentlərində bu daha geniş yayılır. Bəli. Və şəxslər artıq öz hüquqlarının pozulduğunu, orada böhtana məruz qaldığını, eyni zamanda təhqirə məruz qaldığını bildikdən sonra həmin demək, yayılmış məlumatın orqanı deyək ki, saytə müraciət edir ki, onunla bağlı xoş olmayan bir məlumatlar gedibdir. Bəzən də elə məlumatlar gedir ki, bu hər hansı bir şəxsin yəni Facebook səhifəsindən paylaşır, digər yəni ki, o sosial şəbəkələr vasitəsilə bu məlumatları yayırlar. Vətəndaşlar artıq bu zaman yəni artıq əlacsız qalırlar. Yəni o həmin vəziyyətdən çıxış yolu tapa bilmirlər. Belə deyək ki, yəni özünün sosial şəbəkəsində, Facebook səhifəsində hər hansı bir mövzu ilə bağlı fikir bildirir, kəkir paylaşır. O halda digər şəxslər onun ünvanına, demək, şərhlər yazırlar. Bu şərhlər də dediyim kimi həmin məs böhtan xarakteri olur, təhqir xarakteri olur. O halda vətəndaşlar çarəsiz qalırlar. Bilmirlər hara müraciət etsin. Bəli, amma bizim qanunvericiliyimiz çox gözəl qanunlar yazıb və həmin dövlətin qanunvericiliyində o da məhz öz əksini tapır ki, Vüsalə xanım, heç kəs heç kəs təhqir edə bilməz. Mən belə deyərdim ki, ilk növbədə təhqir hər zaman tarix boyunca böyük bir bəla olubdur. Yəni, qədimdə belə baxsaq, məsələn, bir əsr bundan qabaq təhqir üzrə ona cavab qaytarılmalı idi. Hətta belə deyirdik ki, qanla cavab qaytarılmalı idi. Duellər var idi, məşhur misal üçün bildiyimiz yazıçı var idi. Lermontov, o vaxtlar belə idi ki, sən təhqirə cavab verməsəydin, hətta sən rütbəli bir şəxs idinsə, o zaman öz rütbəndən imtina eləməli idin. Yəni, bu ancaq qanla yola bilərdi, bu şəkildə idi. Nəzərə alsaq ki, biz müasir zamanda təbii ki, bu hallar mümkün deyil və təhqir bizim artıq cinayət məcəlləmizlə tənzimlənir. Bu belə deyərdim ki, insanlar çox vaxt təhqir, məsələn, küçədə də gedərək də ola bilir. Yəni, insana bir-birə öz aralarında dalaşırlar və qarşı tərəf onu təhqir eləyir. Təhqirin bir az da psixoloji məqamları var. Yəni, bu sadəcə qanun məsələsi deyil. Qarşı tərəf, belə deyək, şəxsiyyəti alçaldaraq özünün bəlkə də hansısa özünə verdiyi qiyməti yüksəltmiş olur və s. Yəni, bu məqamlara da baxmaq lazımdır. Amma yox, əgər belə deyək ki, təhqir məşhur insanlar tərəfindən ciddiyə alınmalıdır. Birincisi, məşhur insan məşhur olduqda bunu artıq nəzərə alır. Yəni, bir çox insanlar artıq sizə baxır, sizin haqqınızda fikir bildirir, mövqeylər sizin qiyiminiz, danışılınız və s. Və bunların içərilərində fərqli-fərqli insanlar olur. Yəni, elə insanlar var ki, dediyim kimi, bayaq, bu məşhur insanı alçaldaraq özünə qiyməti yüksəltmiş olur. Bunu cəzalandırmaq mütləq lazımdır ilk növbədə. Mən belə fikirləşim ki, ibrət olsun başqalarına.
Və təbii ki, cəzalandırmaq indi belə deyək, hər hansı bir şəxs, fiziki şəxs indi biz deyirik məhkəməyə müraciət eləsin, iddia qaldırsın, ərizə yazsın. Amma hər hansı bir şəxsin belə deyək, hüquqi cəhətdən təhsil olmadığı üçün çətinlik olur. Bunu gedim mən iddia qaldırım məhkəmədə. Elə bilin ki, nə bilim, bizim üçün bir dəqiqə əlimizi bir skalp versələr, desələr əməliyyat get elə. Biz bilmirik, təhsilimiz yoxdur, buna uyğun deyil. Və mən belə deyərdim ki, məsəl üçün, bir dəqiqə asan xidmətlərin, mən biləm, məsəl üçün, hüquq məsləhətləri var və s. Yəni, vətəndaşlara bir sürü şərait yaradılıb bunun üçün. Ən azından gedib öz hüquqlarını öyrənib, və mütləq hüquqşünaslar onları yönətmiş olarlar ki, nə şəkildə yazıla bilər, internet vasitələrindən istifadə edə bilərlər, bir sürü iddia ərizələrinin nümunələri var. Yəni, oradan istifadə edərək öz fikirlərini bildirə bilərlər məhkəmədə, iddialarını qaldıra bilərlər və təhqir elədiyi şəxsi cəzalandıra bilərlər. Sübut məsələsinə gəldikdə... O barədə danışacaq, amma Xətay müəllimə bir şey soruşmaq istəyirdim. Bəzən içimizdə bir tənbəllik olur. Şimdi mən dedi də, bəzən ətrafında da deyirlər ki, yazıb da, heç bilmirsən kimdir, boş ver geçsin. Boş verəkmi Xətay müəllim? Bilirsiniz, bu məsələ ilə bağlı təhqir anlayışı, siz gözəl bir sual verirsiniz ki, boş verəkmi? Bu məsələ ilə bağlı Avropa İnsan Haqları Məhkəməsinin belə 1948-ci il 10 avqust tarixində Ümumdünya İnsan Hüquqları haqqında bəyannamə imzalayıb və həmin bəyannamənin 12-ci maddəsində də hər bir şəxsiyyətin, hər bir şəxsin ailə münasibətləri, şərəf ləyaqəti və nüfuzunun bilavasitə qorunması haqqında ətraflı məlumat verilir. Və hər bir insan bu cür özbaşınalıqları, hər bir insanın şəxsiyyətinə, nüfuzuna özbaşınalıqlarla qəsd edilə bilməz deyə bir norma tənzimlənibdir. Aha. Yəni, biz deyirik ki, boş verək. Boş verəcəyimiz hallarda bugün cəmiyyətimizdə nə baş verə bilər? Bugün bir çox məşhurlarımız, istər də və yaxud da ki, məşhurlarımız olmasın, gənc xanımlarımız var ki, ailə qurmağa hazırlaşan insanlarımız var ki, bunların adi sosial şəbəkələrdə, üzr istəyirəm, adına Klasnik olsun, Facebook olsun, Instagram səhifələri var və baxırsan ki, normal bir şəkil paylaşır öz yaxın rəfiqələri ilə, amma onların altında elə statuslar yerləşdirilir ki, cəmiyyətimizdəki insanlar sanki özlərini bir bəhanə olaraq göstərirlər ki, güyəmiş kimisə təhqir eləyirlər, kimisə haqqında böhtanlar irəli sürürlər və onlar barəsində hüquq mühafizə orqanlarına çağırış gələn zaman cavab olaraq bildirirlər ki, biz bilməmişik. Məyər bu insanlar başa düşmürmü ki, qanunu bilməmək onu qanun məsuliyyətindən azad etmir. Və təhqir anlayışına gəliriksə, bugün Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 148-ci maddəsində də bilavasitə təhqir anlayışı orada da belə göstərir ki, şəxsiyyətin nalayiq formada qəsdən aşağılanması deməkdir. Və hər hansı bir şəxsiyyətə cəmiyyətimizdə şərt o demək deyil ki, biz məşhuruq və yaxud da ki, adi bir vətəndaşıq. Sonuçda hər birimiz bu cəmiyyətdə olan bir insanıq və hər birimiz bir şəxsiyyətik və şəxsiyyət olaraq da heç kimin, belə deyək, kimlərsə tərəfindən təhqirə məruz qalması normal bir hal deyil. Və təhqir eləyən insanlarımızı da cəmiyyətdə normal qiymətləndirməyimiz düzgün deyil. Və təbii ki, bugün Azərbaycan Respublikası Qanunvericiliyi də müvafiq maddəsində, yəni 148-ci maddədə göstərir ki, bu tip insanlar barəsində 240 saatdan 480 saata qədər ictimai işlər, 1 ilə qədər islah işləri və 6 aya qədər həmin şəxslər barəsində azadlıqdan məhrum etməsi cəzasına belə deyək, qadir ola bilərlər. Təbii ki, məhkəmələrin hökmü əsasında. Yəni, yaxşı olar ki, bayaq vermiş olduğunuz suala mən qısa olaraq bir cümlə ilə izahat vermək istəyirəm. Mən çox... Bəzən Avropa ölkələri və Azərbaycanla müqayisədə gənclər olaraq toplaşarkən bildirilir ki, təhqir anlayışını siz necə dərk eləyirsiniz? Hansı motiv üzərindən? Düzdür, bizim cəmiyyətimizdə Cinayət Prosessual Məcəllədə, kommentarisdə, Cinayət Məcəlləsinin kommentarisində izahat verilir ki, sadəcə olaraq, yəni bilərəkdən və biz bunu bilirik və bilərəkdən kimisə təhqir eləyirik, bu əsasda o insan barəsində, üzr istəyirəm, cinayət məsuliyyətinə cəlb oluna bilər. Amma əfsuslar olsun ki, yəni
Bugünkü gündə də axı biz bunun üçün gərək çox üzrəm şahid cəlb eləyək, müəyyən o hakerləri bayaq bildirdi ki, vətəndaşlar barəsində müəyyən üzrəm əxlaqa sığmayan təhqirlər, tənqidlər, böhtanlar yazır. Biz bunu tapa bilirikmi? Bugün mən çox təəssüf eləyirəm, istər Avropa olsun, istər Azərbaycan cəmiyyətimizdə olsun, 90% hallarda biz onu tapa bilmirik və məsuliyyətə də cəlb eləyə bilmirik. Amma Ənağ müəllim, bir məqam var. Bu yaxınlarda bir video çarx qarşıma çıxdı və video çarx hələ mən ümumiyyətlə montajın nə olduğunu bilmirəm. Yəni hüquq sahəsini bilirəm, mən o texniki hissələri bilmirəm. Amma çarx qıraqdan deyirdi ki, mən montajam. Yəni, burada qızın haradasa sosial şəbəkədə olan şəkilinin bir hissəsini kəsmişdilər, digər yerdən başqa bir şey. Yəni, adi mənim o sistemdən başım çıxmaya-çıxmaya, mən belə baxanda təmiz bilirdim ki, bu montajdır. Və bunu artıq yaymışdılar. Onda necə? Bu da artıq o adamın təhqiridir, şərəf və ləyaqətin alçalmağıdır. Bir insanın məhv olması deməkdir. Yəqin Azərbaycandayıq, bizdə mental dəyərlər var. Ümumiyyətlə, heç Azərbaycanda olmayıq, dünyanın harasında oluruqsa olaq, kiminsə haqqı yoxdur ki, kiminsə şəkilini başqa bir əxlaqsız formada montaj edib cəmiyyətdə yaysın. Onlara qarşını, amma həmin onu yayan adamın profilində yox idi heç nə. Yəni, onu tapmaq, heç bir informasiya yox idi. Video çarx montaj olunub, tərif olmuş formada yayılırsa, xanım artıq belə deyək ki, bilir də bunu kim yayıbdır. Əgər bunda bir şübhələr varsa, ondan bağlı hüquq mühafizə orqanlarına müraciət etməlidir və hüquq mühafizə orqanlarının borcudur ki, polis orqanlarının xüsusilə borcudur ki, həmin faktı araşdırsınlar. Və onunla bağlı tədbirlər həyata keçirirlər və kifayət qədər imkanlar var ki, həmin faktları müəyyən eləsinlər. Əgər xanım konkret kimdənsə şübhələnirsə, ona qarşı artıq birbaşa məhkəmədə məhkəməyə müraciət edib və məhkəmə qaydasında həmin faktın, yəni onun barəsində olan video çıxarxın montaj olunduğunu və onu alçaltmaq məqsədi ilə bu video rolikin yayıldığını sübut etməyə borcludur. Bildirmək istəyirəm ki, bu halda məhkəmə, yəni məhkəmənin özünün texniki imkanları olmasa da yəni, Respublikada kifayət qədər bu sahəni yəni, bilən, ixtisaslaşmış institutlarımız var. Yəni, bizim məhkəmə, ekspertiza mərkəzimiz var ki, o mərkəzdə bu müəyyən oluna bilər ki, həqiqətən də bu roliklər montaj olunub ya olunmayıb. Olunubsa, həmin demək, məlumatlar də ki, həmin şəxsin alçaldılmasına yönəlikdir, yoxsa yox. Yəni, həmin ekspertizadan sonra həmin məhkəmə, həmin şəxsin barəsində yəni, kifayət qədər yəni, əsaslı şəkildə qərar qəbul edə bilər. Biz reklamlara ayrılıq, amma reklamlardan sonra sizin də başınıza belə bir şey gəlibsə, nə etməlisiniz qanunu qaydada, hüquqi tərəfdən nələri etməlisiniz, mütləqsə hüquqşünaslarımız izah edəcək. Reklamlara ayrılırıq. Biz yenidən müzakirəmizi davam etdiririk və Ənağ müəllim qeyd elədi ki, bəli, o insanlar çox da rahat oturmasınlar evlərində ki, mən bunu yaydım və mən evimdə işimdəyəm, heç kəs məni tapa bilməz. Xeyr, hüquq mühafizə orqanları çox asanlıqla və çox rahat şəkildə həmin insanları tapıb ortaya çıxarır. Elə deyilmi, Vüsalə xanım? Bəli, doğrudur. Yəni, bugün Ənağ müəllim çox da düzgün vurguladı ki, polis orqanlarının imkanları var. Texnika avadanlıq baxımından və s. Yəni, mən texniki cəhətdən dəqiq bilməm, amma məncə orada özəl bir PIN kodlar var. IP hətta, adreslər var. IP adreslər, yəni telefonlarda, kompüterlərdə və s. qeydiyyatdan keçir. Çünki hər məhsul dövlətə girəndə kömürlükdə bütün qeydiyyatdan keçmiş olur və özlərinin IP nömrələrini almış olurlar. Bunlarsa hamısı bizim öz orqanlarımızda qeydiyyatda və nəzarətdədir. Təbii ki, əvvəlcə şikayət daxil olmalıdır bir şəxsdən ki, bu məsələyə görə araşdırılmağa başlasınlar. Polis orqanları araşdırdıqda mütləq şəkildə o şəxs kim ki bunu yazıb, bunu törədib, onun yeri müəyyənləşdiriləcək. O zamandan sonra artıq məhkəməyə subuta yetiriləcək, onun cəzası müəyyənləşdiriləcək və bunu eləyən şəxslər qəti rahat oturmamalıdır ki, bizi heç kim burada tapmayacaq, biz qaçmışıq, gizlənmişik, bunu gizlicə yazmışıq. Yox, mütləq onlar, yəni şikayət gəldikdən sonra kimə ki böhtən atılıb, yaxud təhqir olunubdursa, o şəxsin məsələsi araşdırılıb, yeri müəyyənləşdiriləcəkdir o şəxsdə. Yəni, yetər ki, həmin insan özü müraciət etsin. Bəli, açılmayan, mən belə başa düşdüm ki, xəta müəllim, açılmayan məqamlar o məqamlardır ki, vətəndaş müraciət etmir.
Ona görə açılmamış qalır. Amma vətəndaş müraciət edirsə, araşdırmalar gedir və o insanların kimlikləri müəyyən olunur. Sadəcə olaraq yetər ki, bir ərizə yazsın. Bilirsiniz, düzdür. Gəlin belə bir sualla müraciət edim. Yaxşı olar, o sualın cavabını da özüm verəcəm böyük ehtimalla. Aha. Tutağım ki, hər hansı bir saytda bizim hər hansısa birimizi təhqir edirlər. Aha. Və yaxud da böhtan atırlar. Və bu şəxs ölkə daxilində deyil. Ona görə beynəlxalq dərəcəli hüquqşünas kimi Xətay müəllim, sualı sizə verir. Yəni, qeyri ölkədə yaşayır. Bəli. Tutağım ki, İsveçdə, Kanadada digər ölkənin bir vətəndaşıdır və bu ölkədə və yaxud da ki, Azərbaycan vətəndaşıdır, gedib bu ölkədə yaşayır və ölkənin vətəndaşlığını almış bir şəxsdir. Və öz ölkəsinin hər hansısa bir nümayəndəsini və yaxud tanınmış bir simasını təqdir edir saytdə. Bununla bağlı ilkin olaraq hər bir vətəndaşımız çalışmalıdır aidiyyatı üzrə hüquq mühafizə, öz yaşadığı, yəni qeydiyyatda olduğu ərazidə hüquq mühafizə orqanlarına müraciət eləsin. Və müraciət eləyərkən, düzdür, vətəndaşlarımız haqlısınız, bəzən öz belə deyək, mübarizələrinin arxası ilə getmirlər. Bunun üçün də, bilirsiniz, hər bir şeydən önəmli, hər bir şəxsin, hər bir vətəndaşın öz hüququnu bilməsi önəmlidir və ona görə vətəndaş ilkin olaraq aidiyyatı üzrə hüquq mühafizə orqanına, polisə, prokurorluğa müraciət eləməlidir. Aha. Və polisin, prokurorluğun qərarı onu qane eləyəcək, eləməyəcək aidiyyatı üzrə məhkəməyə müraciət eləməlidir və burada çox maraqlı bir nüans var. Bəzən vətəndaşlarımız, yəni daha çox bu tanınmış simalarımıza aiddir, bildirirlər ki, axı bu insan xaricdə yaşayır, biz onun üzr istəyirəm, yəni ötəsindən necə gələ bilər, biz bilirik ki, bu filan kəsdir. Amma bu insan xarici ölkə vətəndaşıdır. Bununla bağlı təbii ki, əgər bu insan Avropa ölkəsində yaşayan bir insandırsa, bununla bağlı vətəndaş öz rəsmi ərizəsini ölkə daxilində materiallar toplandıqdan sonra həmin materialları Avropa İnsan Haqları üzrə ümumi assosiasiya var. Yəni, Fransanın Strasburg şəhərində. Aha. Həmin assosiasiya ünvanlaya bilər və həmin assosiasiya o məsələ ilə bağlı, necə ki, ölkəmizin daxilində qərarlar qəbul olunur, lazım gəlinərsə o həmin şəxs barəsində cinayət məsuliyyətinə cəlb olma varsa, xüsusi müəllim bayaq bildirmiş, xüsusi ittiham qaydasında qərar qəbul olunur və məhkəməyə göndərilir. Orada da eyni bizdə olan prosedurlardır. Yəqin ki, bundan ötürü Fransaya getmək lazım deyil. Xeyr, yəni, vətəndaşlar biraz vətəndaş qorxa bilər ki, mən Fransaya necə gedim? Xeyr, amma buradan yəni müraciət eləyə bilir və internet vasitəsilə təsirinə müasir dövrdür və dövlətimizin də imkanları son dərəcədə yüksəkdir və Avropa İnsan Haqları Məhkəməsi ilə də bizim orada çox gözəl və peşəkar təmsilçilərimiz var ki, vətəndaşlarımız buradan internet vasitəsilə həmin hüquq müdafiəçilərimizə müraciət eləməklə öz hüquqlarını orada bərqərar elətdirə bilər. Aha, deməli, hətta xarici dövlətlərdə belə olsanız, vətəndaşa təhqir etdiyiniz halda sizi çox rahatlıqla tapmaq olur. Bəli. Ənaq müəllim. Xaricdə olan yəni, şəxslərin tapılıb yerinin müəyyən olunması və qanunvericiyə uyğun olaraq layiqli cavabını alması bu mümkündür. Xətay bəy bunu dedi, ondan razıyam. Amma gəlin, biz həm də o məsələdən vurğulayaq ki, bu kimin narahatçılıq doğuran halların böyük əksəriyyəti Azərbaycanda Azərbaycan daxilində olur, Azərbaycan Respublikasının ərazisi hüdudları daxilində olur. Bu halda da vətəndaşlarımız biraz da laqeydlik göstərirlər. Hüquq mühafizə orqanlarına olan belə biraz inamsızlıq göstərirlər. Əslində siz doğru dediniz. O şəxslər ki, onlarla bağlı gedən o məlumatları edək, həmin saytdan, həmin də ki, kütləvi informasiya vasitəsinin səhifəsindən çap edib götürməklə, demək, ərazi üzrə ya demək əgər konkret bilirsə ki, kimin tərəfindən təhqirə və böhtanə məruz qalıbdır onun yaşayış yeri üzrə və yaxud da ki, həmin saytın, qəzetin, digər kütləvi informasiya vasitəsinin olduğu yer üzrə demək, məhkəməyə müraciət edib öz hüquqlarının bərpasına nail ola bilər. Və bu kifayət qədər operativ şəkildə məhkəmələr tərəfindən baxılır və obyektiv qərarlar qəbul olunur. Xüsusilə bu qanunvericilikdə bununla bağlı son dəyişikliklərdən sonra bu istiqamətdə vətəndaşların müraciətlərinin sayı da artıbdır. Aha. Və bir çox hallarda görürük ki, bu müraciətlər artıq təksib olunmur. Yəni, artıq bu çap olunubdur, kifayət məlumat var, bu informasiya artıq internet şəbəkəsində daxil olunan sonra onu silmək demək olar qeyri-mümkün olur. Ona görə ki, paylaşmalar digər şəxslər tərəfindən təhiyyətə keçirildiyinə görə onun izləri qalır. Aha. Və o həmin şəxslər artıq belə deyək də, etiraf etməkdən başqa bir çıxış yolları qalmır. Etiraf etməsi isə onların cəzasının yüngülləşməsinə yalnız səbəb ola bilər.
yəni cəzadan azad olmağa kömək göstərmir. Yəni hər halda, hər formada bu adam məsuliyyətə cəlb olunacaq. Yəni etiraf etdinsə də, etmədinsə də, amma hər azından etiraf etsən və üzr istəsən, bəlkə də hardasa bir bağışlanma yolu olar. Amma bayaqdan müzakirə eləyirik Vüsalə xanım. Deyirik ki, hər hansı bir internet saytı və yaxud hər hansı bir bildiyimiz bəlli bir şəxs tərəfindən, amma bəlli olmayan şəxslər də var. Yəni, bu adamın kimliyi bilinmir, informasiya yoxdur onun haqqında. Sadəcə olaraq girib sıfır izləyici, sıfır şəkil və bu girir. Bilirsən ki, indi açdı və indi məhz sənin şəkilini gördü və sənə təhqir etməkdən ötürü öz profilindən yox, qeyri bir profil açdı və səni təhqir etdi, sonra həmin profili bağladı. Onda necə? Yenə bayaq dediyim kimi, yəni bu təhqir artıq məqsədli bir məsələdir. Yəni, yenə də desək ki, qeydiyyatda olduğu zaman söhbət əsnasında psixoloji təzyiq altında düşüb təhqir eləyirsən. Amma sırf bunun üçün yaradırsansa, bu zaman təhqir eləyirsənsə, bu məqsədli bir məsələdir. Yəni, dediyim kimi, cinayətdə də hər zaman niyyət önəmlidir. Bu məsələdə də yenə bayaq vurguladığım kimi, bütün qurğuların qeydiyyatdan keçmələri var. Yəni, mən bunu öz telefonumdan, yox qonşunun telefonundan eləsəm də belə, yenə də o mütləq açılacaq o məsələ ki, hansı avadanlıqdan bu təhqir həyata keçirilibdir. Yenə də o insanları izahata cəlb eləyəcəklər, izahat alacaqlar bütün orqanlarımız. Amma bunun üçün, dediyim kimi, təhqir olunan şəxs hərəkət eləməlidir mütləq. Yəni ki, bu iddia qaldırmalıdır, yaxud orqanlara müraciət eləməlidir. Hər hangi bir cinayət kimi ümumiyyətlə baxsaq, yəni təhqir də bir cinayətdir. Cinayət əgər sən bunu bildirməsən, bunu gizlətsən özündə, bayaq müəllim düzgün vurğuladı ki, inamsızlıqdan mı qaynaqlanır artıq bizim orqanlara, ya nədirsə. Yəni, sən bunu bildirməsən, bunun üzərində heç kim vuruşmayacaq, heç kim bunu sübuta yetirməyəcəkdir. Ən azından gedib orqanlara məni təhqir elədi, filan, misal üçün, ünvanla, yaxud filan saytda bunu bildirmək lazımdır, bu şərtdir. Birinci addım bu olmalıdır. İkinci addım, dediyim kimi, bu bütün avadanlıqlar qeydiyyatdan keçdiyi üçün mütləq sən gizli qalmayacaqsan. Yəni, sıfır bilə olsan, heç izləyicin olmasa. Hətta mən deyərdim ki, bu ağırlaşdırıcı bir hal olacaq. Çünki sən bunu məqsədli hərəkətə keçirmiş olacaqsan. Bəli, qərəzli şəkildə olacaqdır. Və bu, sənin üçün ağırlaşdırıcı hal olacaqdır. Nəinki sən açıq, aydın öz Instagramdan bir təhqir eləsən, sonra bəlkə də üzr istəsən, bu sənin üçün yüngülləşdirici hal olsa, burada elə bir şərait də olmayacaqdır. Və mən, siz dediniz ki, özünüz getməlisiniz bu işin dalısıca. Mən sizin sözünüzə qüvvət, həmin o qızın barəsində dedim ki, montajla bir videorolik var idi, video çarx var idi. Mən istədim özüm addım atam, onun əvəzindən nəsə bir şey edəm və tanış dostlarımızla, hüquq mühafizə orqanlarında olan tanışlarla söhbət etdiyim belə hüquqşünaslarımızla da çox təəssüf ki, hamıdan eyni cavabı aldım ki, Zülfə xanım, bu siz deyilsiniz deyə siz müraciət edə bilməzsiniz. Yəni, mən o adamın, ürəyim ağrıdı Xətay müəllim, yəni bir qızın taleyi idi, bir qadının taleyi idi. O qadın açıq aydın görünürdü ki, montajdı. Açıq aydın görünürdü montajdı. Amma mən onu bir hüquqlarını müdafiə etməyə çalışsam belə alınmadı. O barədə. Bilirsiniz, mən hesab edirəm, yaxşı olardı ki, biz elə hər bir şeyi cəmiyyətdə olan insanlar hüquq mühafizə orqanlarının üzərinə atmaqla deyil. İlkin olaraq, hər bir övladımızmı, hər bir insanımızmı başa düşməlidir ki, onun da ailəsində bir o insandan var, o fərddən biri var. İstər bu, üzr istəyirəm, xanım olsun, istər kişi olsun, istər uşaq olsun, istər qoca olsun. Yaxşı olar ki, ilkin olaraq öz ailəsinə, öz mənəviyyatına, öz şəxsiyyətinə hörmət eləyən insanlarımız daha çox olsun ki, kiminsə, üzr istəyirəm, övladını bu formaya, internet saytlarda, kütləvi informasiya vasitələrində bu formaya gətirib çıxartmasın. Yəni, bu formalara kiminsə ailə üzvünü gətirib çıxaran insanlar özü başa düşməlidir ki, hər nə vədlə olursa olsun, sonda o vətəndaş əgər hüquqlarını bərqərar elətdirmək istəyirsə, o insan çox ağır
cəzalara məruz qala bilər. Bu nəinki hüquq mühafizə orqanları tərəfindən. Biz hər bir şeyi, gəlin belə götürəyin, ola bilər ki, o insanın da hər hansı bir ailə üzvü bundan qəzəblənə bilər. Bunun sonluğu daha pis fəsadlarla bitə bilər, ağır cinayətlərlə bitə bilər. Biz niyə cəmiyyətimizdə olan insanlarımız başa düşmək istəmirik ki, bizim də ailəmizdə həmin fərddən biri var. Biz bunu kiməsə eləyiriksə, kiminsə ailəsinə, kiminsə övladına, kiminsə qızına, böyünə, kiçiyinə eləyiriksə, ən azından öz ailəmizə eləmişik. O, atalarımızın gözəl bir deyimi var, deyir, insan özündə olmayandan danışır hər zaman. Yəni, demək ki, o insanlar da öz ailələri, öz ailə üzvləri o səviyyədədir və onlar o insanları o gözdə görür və qarşısındakın da ailəsində gördüyünü qarşısındakı insanlara tətbiq edirlər. Və bəli, bu tip insanın xarakteri baxımından qaldı ki, kömək eləmək anlayışına. Yəni, təbii ki, biz hər birimiz bir hüquqşünasıq və hüququ təhsil almış şəxslər olaraq da qanunları mükəmməl olmasa da çalışdığımız qədər müəyyən bir hissədən bilirik. Və bildiyimiz hissədən də təbii ki, bu tip insanlarımıza kömək eləməliyik və çalışmalıyıq ki, o kimi insanların ən azından haqları, hüquqları tapdalanmasın. Və cəmiyyətdə o tip insanlar, yəni özlərinə qapanaraq gələcəkdə daha ağır fəsadlar yaşamasınlar. Bəli, biz bunu cəhd edirik. Mən yenə də deyirəm, müraciət etmək istədim, amma həmin adamın adından müraciət edə bilməyəcəyimə görə alınmadı. Əvəzində isə bu verilişi təşkil etdim ki, ən azından belə bir hadisələrlə qarşılaşmış insanlar, o Xətay müəllim demişkən, hansısa bir ağır cinayətə əl atmasınlar və yaxud da özlərinə qapanıb özlərinə nəsə etməsinlər. Əksinə, müraciət eləsinlər hüquq mühafizə orqanlarına və hüquq mühafizə orqanları yüksək səviyyədə həmin adamın kimliyini ortaya çıxaracaq və ona özünün layiq olduğu cəzanı verəcək. Deyil mi, Elnar Mərtim? Tamamilə doğru görürsünüz, İqbal xanım. Mən hesab edirəm ki, ola bilsin ki, bu xanım o bilibdir, onu paylaşan kimdir. Adətən belə bu kimi, yəni, fotomontaj və yaxud da video montaj eləyib yayan şəxslər kənar adamlar olmur. Yəni, bu, onunla ya iş yoldaşı olur, ya qonşu olur, ya qohumluq münasibəti olur, qisas almaq məqsədi ilə onu eləyir. Bəzən görsən, o, həmin, ola bilsin, qız da bilir ki, bu kimdir? Yəni, bu, ortaya çıxanda daha ağır fəsadlar olacaqdır və yaxud da ki, daha böyük problemlər yarana bilər, ona görə də müraciət etməyibdir. Əslində, o həmin şəxslərin müəyyən olunması çox yəni, qısa bir müddətdə, yəni əməliyyat yolundan müəyyən olunması mümkün olan haldır. Aha. Reklamlara keçək, reklamlardan sonra sosial şəbəkələrdə yox, digər adi həyatda, yəni küçə ilə gedirsən və yaxud haradasa bir-birini təhqir edirsən, bunu necə, bunun da qarşısını hüquq mühafizə orqanları alırmı? Ondan danışacağıq. Bayaqdan müzakirə edirik sosial şəbəkələrdə, ancaq təhqirlər sosial şəbəkələrdə deyil, adi həyatda da, real həyatda da, bir insanlar arasında da kimsə kimisə təhqir edir. O zaman neynəsinə, Vüsalə xanım? Təhqir ictimaiyyət arasında olduqda müzakirə məhkəmə predmeti olur. İctimaiyyət deyəndə neçə insanın arasında? Məsələn, iki adam qarşılaşdı, bir-birinə təhqir etdi. Bu halda hansısa bir məsuliyyət gözlənilirmi? Və yaxud da ki, gəldi, tutaq ki, şirkətin qarşısında məni gördü, mənə nəsə dedi, mən misalları özümü üstünə görə çəkirəm ki, kimsə məndən inciməsin, dedi və getdi. Burada bir neçə insan oldu, toplum oldu və bunu gördü. Hansı daha məhkəmə predmetinə yaxındı? Hər iki halda onlar məhkəmə predmetidir. Yəni, təhqir olunmaq sadəcə, belə deyim, ən çox, məsəl üçün, məşə zorakarlığında da olur bu belə hallar ki, həyat yoldaşıdırlar, bir-birini, məsəl, təhqir eləmə cəhətinə gəlirlər, çıxırlar. Bu, hər bir halda məhkəmə predmeti ola bilir. Amma sadəcə fəsadları, yəni onların nəticələri təbii ki, kütləvi informasiya vasitələrində olduğu zaman, yaxud cəmiyyətdə, toplum içində olduğu zaman daha ağır olur. Psixoloji olaraq. Amma qanun cəhətdən hər ikisi də eyni tənzimlənir. Yəni, mən küçədə getdim, qarşı tərəfdən bir şəxs gedərək məni təhqir elədi. Bu, daha hasant bir haldır. Nəinki, deyək ki, kütləvi informasiya vasitələrində olan bir təhqir yox. Yəni, qanun bunu eyni baxır. Yəni, fərq yoxdur, harada olursan. Təhqir olunmaq, bəli, qanun tərəfindən cəzalanır hər iki şəhalda. Amma dediyim kimi ki, fəsadları başqa ola bilər bunların hər ikisinin. Kütləvi informasiya vasitələrinin təhqir olunma, məsəl üçün, məsələləri daha, belə deyək, toplum içində daha ağır, bəli, daha çox yayılır, daha çox insanlar oxuyur və bu
bayaq Xətai müəllim qeyd elədi bundan qabaq ki, başqa bir fəsadlar ola bilər. İnsan intihar eləyə bilər özü üçün. Ağır cinayət törətmiş ola bilər. Çünki bu bir nəfərin də sadəcə arasında olan məsələ deyil. Amma burada təhqir olan anın sübuta yetirmə məsələsi var. Yəni, mən sadəcə gedib şərh ata bilmərəm ki, qarşı tərəf məni təhqir eləyim, amma ortada da bir şey yoxdur. Yəni, misal üçün, bu İnstagramla yaxud başqa bir sosial şəbəkə ilə olanda daha rahat olur. Çünki ən azından onu qeyd eləyən bir məsələ olur ki, bu qarşı tərəf məni təhqir elədi, kommentdə nəsə yazdı və s. statusunda. Amma təhbətək olanda, yəni üz-üzü olanda belə deyək, onun sübuta yetirmə məsələləri biraz daha qəlizləşə olur. Ağırlaşır. Amma bir məqamda var. Mən ən çox qarşılaşıram. Bu daha çox məşhur simalar arasında olur. Biri haqqında bir sözü deyir və ona cavab olaraq yenə də digəri eyni şeyi deyir və artıq təhqirə keçilər hər iki tərəf. Onda necə? Bir-birini versinlər mi məhkəməyə? Bilsiniz, bayaq. Ən çox rastlaşdığımız şeydir də. O onu təhqir edir, bu buna qalmır, cavab verir, təhqir edir, o ona təhqir edir və böyür o. Yəni, bilirsiniz, bu tip məsələlər bəzən hüquq mühafizə orqanları tərəfində inzibati xətalar məcəlləsi ilə qiymətləndirilir və məhkəməyə gedir. Bəzən də cəmiyyətimizdə olan insanlar bilirsiniz, bu halları belə başa düşür ki, sadəcə gedəcəm məhkəməyə 50 manatdan 100 manata qədər cərimədir, ödəyəcəm, çıxacam. Ancaq insanlar bunu başa düşə bilmir ki, bu təhqir üz-üzə olan təhqirlərin daha böyük fəsadları bugünkü gündə biz praktikalarda görürük. Gəlir, üzr istəyirəm, ağır, xüsusilə ağır, hətta ölüm həddinə qədər çatan, yəni bəzən iki insanın bir-biri ilə qarşılaşaraq təhqir eləyib və təhqirin sonunda adi bir-birinə əl atması bugün Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə, yəni xuliqanlıq maddəsi ilə hüquqi qiymətləndirir ki və bunun bəndlərinə, bunun tövsiflərinə gəlib çıxacağı halda və bu insan başa düşə bilmir ki, bunun sonluğu daha ağır cəzalara gəlib çıxır və mən bugünkü gündə normal cəmiyyətdə sağlam, azad yaşaya biləcəyim cəmiyyəti üzr istəyirəm, dəmir barmaqlıqlar arxasında keçirə bilərəm. Nədir bir yəni dilinə adi bir təhqir. Yəni adi dilinə sahib çıxa bilməli. Sistem deyir, dil balaca bir şeydir, amma çıxartdığı kəlməsi insan həyatını məhv eləyə bilər. Bəli. Və bugünkü gündə təhqir düzdür, Azərbaycan Respublikası Cinayət Məcəlləsində o qədər də ağır ittihamla irəli sürülən bir maddə deyil. Xırda bir maddədir. Lakin o təhqirin fəsadları bu gün Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 128-ci maddəsi, 127-ci maddəsinin 126-cı maddəsinin daha 120-ci maddə və ən əsaslı daha çox təhqirlərin fəsadları sonda bugün 221-ci maddənin müvafiq maddələrinlə hüquqi qiymət verilir və həmin insanlar barəsində ağır, xüsusilə ağır ittihamlar qəbul olunur. Yəni, bununla bağlı yaxşı olar ki, insanlar da yəni, bir-birlərinə qarşı təhqir irəli sürərkən bir qədər fikirləşib, düşünləşib sonra addım atsınlar. Qaldı məşhurlarımızın bir-birləri barəsində etmiş olduğu təhqirlərə verilən hüquqi qiymət bilirsiniz, qanunda belə bir norma var və kommentariyədə izahat verir ki, hər iki şəxsin eyni anda bir-birinə qarşı işlətmiş olduğu təhqir bəzən təksiblə, yəni onların belə deyək də, yəni bağışlanması ilə bitir sonda. Aha. Yəni qanun bunu heç-heç oldu. Veriliş başlayanda Vüsalə xanım dedi ki, duel bir növ duel xarakteri var. Və onu da təbii ki, hüquq mühafizə orqanlarımız bir mənalı olaraq gedir, məsələn, hər ikisini cəlb eləyir, orada məhkəmə gedəcək halda. Təbii ki, qanunlarımız bu hissədə bir qədər insanların sülhünə çalışır. İnsanlarımız barışdığı zamanda da təbii ki, onlar nə inzibati xətalar məcəlləsinin, yəni bir də həmin maddəsində bəraət alırlar həmin hissə. Amma bəy Xətai müəllim dedi ki, Ənav müəllim, bəzən fikirləşirlər ki, gedəcəm, cərimət verəcəm, 50 manat, 100 manat canımı bir qurtaracam. Amma mən deyərdim ki, o insanlar ki, həmin o təhqirləri yazırlar, bəlkə də heç onların 50 manat, 100 manatları da yoxdur. O cür cılız insanlardır. Çünki pul qazanmağı bacaran insan, özünün işini quran insan, öz karyerasını quran insan, hansısa bir sosial şəbəkədə kiminsə şəklinin altına kommentariya yazılacaq qədər cılız düşünə bilməz. Mən belə düşünürəm. Tənqid etmək olar. Hər bir kəsin, mən özüm də tənqidə açıqam, bəli, kimsə, nəyisə, öz fikrini deyə bilər. Ki, bunu düz etmədim, bəlkə doğrudan da mən bunu düz etmədim. Amma kimisə təhqir etmək, bu artıq tamamilə başqa bir şeydir. Bunu etməyə heç kəsin hüququ yoxdur. Konstitusiya sənin öz hüquqlarını, şəxsiyyətin müdafiə edir. Hətta
Bəli, buyurun. Pardon. Hətta cinayət məcəlləsi bunu da qəbul edir ki, məsəl üçün tənqid, təhqirlə əlaqəli olan cinayətlərdə təhqir olunmuş şəxs üçün o hardasa onu bəraət qazandırıcı bir vəziyyətə gətirə bilər ki, yəni ki, onun üzürlü bir fakt sayılır ki, bu insan təhqir olanaq affekt sastayanyasına, affekt vəziyyətinə gəlib çıxıbdır. Yəni, qanun da bunu qəbul edir. Yəni, təhqir olunmuş şəxs öz maraqlarını qorumaq üçün hər bir yola əl ata bilər o an. Yəni, bunu yüngülləşdirici hal kimi qəbul edir cinayət törətdiyi zaman. Nağım əlim. Siz qeyd edəcəsiniz, bəxər ki, bəzən görürsən kütləvi informasiya vasitələrində və yaxud digər sosial şəbəkələrdə qarşılıqlı olaraq bir-birlərini iddiam edirlər. O halda, yəni ki, belə deyək ki, tərəflər ərizə ilə məhkəməyə müraciət edirlərsə, xüsusi ittihamçı qismində hər ikisinin ərizəsi icraata qəbul olunur. Hər ikisinin barəsində məhkəmənin qərarı ilə hökm çıxa bilər və çıxır da. Yəni, hər biri öz törətdiyi əmələ görə. Bu xüsusi ittihamlı işlər, yəni digər belə deyək də, ittihamlı işlərdən ona görə fərqlənir ki, ərizəsi istədiyi vaxt şikayətdən imtina edirsə, artıq o icraata xitam verilir. Aha. Hətta hökm çıxırsa, qanunu qüvvəsini almayıbsa, yox, digər tərəf şikayət edirsə apellyasiya məhkəməsinə, xüsusi ittihamçı gəlib ərizəsindən imtina edirsə, o iş üzrə icraata xitam verilir. Yəni bir üstünlüyü bundan ibarətdir. Aha. Bu indi o insanlar var ki, fikirləşir ki, bu 50 manat, 100 manat deyək ki, mən verməklə canımı qurtaracağam. Mən hesab edirəm ki, belə bir hal yoxdur. Yəni, o həmin şəxslərlə bağlı azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulubdur. Məhkəmə həmin şəxslərin digər təqdirə layiq halları varsa, onu nəzərə alıb, onun barəsində yəni, yüngül cəza növləri seçə bilər. Digər, yəni, bu insanın şəxsiyyəti burada önəmlidir. Yəni, aha, niyyəti burada önəmlidir ki, o həqiqətən də niyyət olubsa onu təhqir eləsin, alçaltsın və onun işgüzar nüfuzuna xəlal gətirsin. O halda məhkəmələrin mövqeyi daha sərt olur. Yəni, cəza daha ağır cəza olur. İnzibati xəta kimin, yəni onlar xırda xuliqanlıq kimin qiymətləndirildiyi halda, o halda da yəni ki, məhkəmənin qərarı ilə onların barəsində inzibati həbs nəzərə tutulubdur. Yəni, cərimə ən yüngül cəza növüdür. Amma digər halda inzibati xəta törətmiş olsa da belə, onun barəsində məhkəmənin qərarı ilə 2 ay qədər həbs seçilə bilir. Lap gözəl. Yəni, bunu mən dönə-dönə vurğuluyuram ona görə ki, vətəndaşlarımız, daha doğrusu bu ölkəmizin sosial şəbəkədə böyük əksəriyyətimiz var və onların böyük əksəriyyəti belə şeylə qarşılaşır. Amma nə etməlidirlər, onu bilmirdilər. Ona görə mən dönə-dönə deyirəm ki, insanlar hüquqlarını bilsinlər, müraciət etmək qaydalarını bilsin. Verilişimizin sonuna yaxınlaşan məqamlarda biz hansı sənədləri bir daha deyəcəyik ki, hansı sənədlərlə müraciət etsinlər və hara müraciət etsinlər. İstər xarici dövlətlərdə olsun, həmin vətəndaş istər Azərbaycanın öz hüdudları daxilində olsun, istər o insanların kimliyi, o informasiyası həmin o öz profilində bilinməsin, istər bilinsin, o halda da tədbirlər var. Yəni, qaçılmazdır bu. Hər hansısa bir texnika vasitədən istifadə etmisənsə, həmin texnika vasitə qeydiyyatdadır və həmin onun vasitəsilə sənin kimliyini tapmaq olar. Onun üçün vacib deyil ki, sənin adın orada Məmməd olsun, Həsən olsun və yaxud ümumiyyətlə olmasın. Yəni, bu fərq eləmir, deyəcək hansı sənədləri toplamaq lazımdır. Amma bu yaxınlarda mən bir hadisənin də şahidi oldum. Çox acınacaqlı bir şey idi. Mən çox istəyərdim ki, bunu psixoloq da izah eləsin. Bir uşaq şəklinin altına çox uşağı təhqir etmişdilər. Yəni, böyüyü yoxdur. Tutaq ki, bu İnsan məşhurdur və yaxud məşhur deyil, irəlidədir, irəlidə deyil, pisdir, yaxşıdır, bu qalsın bir qırağa. Amma bir uşağın, bu uşaq mələkdir, bir uşağın şəklinin altında mən təhqir oxudum və o təhqir edən adamın profilinə girdim, gördüm, o özü də anadır. Burada artıq mənəviyyət daha böyük rol oxşuyur. Yəni, siz doğru dediniz ki, psixoloqun bir rəyini almaq lazımdır. Üzr istəyirəm, bu məsələ ilə bağlı bildiririk anadır. Bugün cəmiyyətimizdə başa düşmək istəmirik ki, bəzən şərt dünyaya övlad gətirmək deyil. Bugün dünyaya övlad gətirə bilməyən, lakin uşaq evlərimizdən uşaq götürüb cəmiyyətə sağlam övlad yetişdirən necə analarımız var? Bəli. Əsl ana odur. Qaldı ki, bu məsələyə hüquqi qiymətin verilməsi həmin situasiyayla bağlı həmin uşağın valideyni yaxşı olar ki, aidiyyatı üzrə icra hakimiyyətlərimizin qəyyumluq və himayəçilik orqanı var. Ora müraciət eləyə bilər və aidiyyatı üzrə qəyyumluq və himayəçilik orqanı bu məsələ ilə bağlı özü tədbir görməlidir hüquq mühafizə orqanlarının vasitəsi ilə. Mən çox təəssüf eləyirəm, bugün cəmiyyətimizdə çox insanlara ana deyirik.
Amma heyf ki, ana adına layiq deyil. Verişimizin sonuna yaxınlaşırıq. Ənnağım əlim, bir daha təkrarlayın ki, hansı sənədlərlə və hara müraciət etsinlər? Zülfiqar xanım, o uşağın anasının, yəni valideynlərin yerinə mən olsaydım və yaxud da ki, hesab edirəm ki, valideynlərin də həm də vəzifəsidir ki, uşaqların mənafeyini qorusunlar. Bəli. Ata, ana, hər ikisi qanun nümayəndədir. Yəni, vacib deyil ki, uşaq az yaşlıdır, o müraciət. Valideynlərin hüququ var ki, həmin o demək şəkili və şəklin altında olan o şərhi çap eləsinlər. Demək, siz də dediniz ki, həmin şəxsin profili var və orada da onun kimliyi məlumdur. Ondan həmin məlumatları götürüb artıq ərazi üzrə, yəni məhkəməyə müraciət etməsi kifayət edir. Düzdür, burada bir ki, unudurlar, bəzən belə hesab edirlər ki, o sosial şəbəkələrin bir çoxu Azərbaycanda qeydiyyatda olmadığına görə, yəni bizim də ki, Rabitə Nazirliyimizdə onlar qeydiyyatda deyillər. Elə hesab edirlər ki, onları yəni, nəzarət etmək mümkün deyil. Yəni bu, yanlış bir məlumatdır və yanlış bir nəticədə hesab edirəm ki, qeydiyyatda olmasa da belə, həmin sübutlarla ədalətli, yəni bir nəticəni əldə etmək mümkündür. Konkret hansı sənədlər lazımdır, demək, hüquq-mühafizə orqanlarının və məhkəməyə müraciət etməyə? Birincisi, demək, şəxs özü barəndə gedən yəni, məlumatı, həmin məlumatın onun şərəf və ləyaqətini alçaldan məlumat olmasına dair o məlumatı sosial şəbəkədə, informasiya resurslarından çap edib götməlidir. Bundan başqa demək, özünün şəxsiyyət vəsiqəsini əlavə etməlidir ora. Kim yəni, bu məlumatı yayıbsa, əgər bu fiziki şəxs isə, o şəxs barədə məlumat və onun daimi yaşayış yeri barədə məlumat. Əgər fiziki şəxs barədə məlumat yoxdursa, onun daimi yaşayış yeri barədə məlumat yoxdursa, o halda həmin məlumatın dərc olunduğu, çap olunduğu kütləvi informasiya vasitəsi barədə məlumatı, demək, həmin ərziyə əlavə etməlidir. Demək, kütləvi informasiya vasitələrinin hər biri Rabitə və İnformasiya Texnologiyaları Nazirliyində, yəni qeyddən keçiblər. Ora sorğu edib həmin demək həmin demək sosial şəbəkənin və yaxud da ki, kütləvi informasiya vasitəsinin hüquqi ünvanını müəyyən edə bilərlər. Bir çox hallarda həmin məlumatlar həmin səhifənin özünü də göstərilir ki, əlaqə vasitələri, ünvan göstərilir, telefon vasitələri göstərilir. O və bir də ərizənin yazılması kifayət edir ki, həmin fakt ətrafında məhkəmədə araşdırma aparılsın. Çox gözəl. Təşəkkür edirəm hər birinizə. Məncə, maraqlı müzakirə oldu. Ən azından kimsə öz hüquqlarını bildi və çox adamlar inanıram ki, bundan sonra öz hüquqlarını daha möhkəm qorumağı bacaracaqlar və heç kəsə icazə verməyəcəklər ki, onların şərəf və ləyaqətini alçatsınlar. Bir daha təşəkkür edirəm hər birinizə və təşəkkür edirəm Deluxe Gözəllik Salonuna. Xanımlar, gedin Deluxe Gözəllik Salonuna Aygün xanım var. Soruşun Aygün xanımı. O sizə həm saçınızın, üzünüzün, əllərinizin, ümumiyyətlə, qadın üçün lazım olan bütün gözəllik xidmətlərini göstərəcək və siz elə bir ortama düşəcəksiniz ki, siz mənən də orada dincələcəksiniz və öz mənəviyyatınız da gözəlləşəcək. Hansısa bir stresdən, hansısa bir problemdən orada olduğunuz müddətdə azad olacaqsınız. Mütləq gedin, müraciət edin. Uzaqda deyil. Bizim Yasamal rayonu ərazisindədir, köhnə Yasamal məhkəməsi ilə üzbəüzdür. Yaxınlaşın Deluxe mağazasına, yəqin ki, aşağıda nömrələri görürsünüz. Müraciət edin, mütləq Aygün xanım sizi yüksək səviyyədə qarşılayıb, elə yüksək səviyyədə də yola salacaq. Və sonda yenə də üzüm adını gizlədib təhqir edən şəxslərədir. Hörmətli həmin şəxslər, unutmayın ki, biz hüquqi dövlətdə yaşayırıq və hüquqlarımızı qoruyan bizim dövlətimiz var. İstənilən anda sizi elə həmin o yazdığınız klaviaturanın arxasından istənilən anda götürüb aparıb cəzalandıra bilərlər. Ona görə də ən azından özünüzə hörmət edin. Allah amanında.